Beləcə, tamaşaçılar gördüyümüz kimi artıq hər bir şey hazırdır və bu görüş də başlaya bilər. Gəlin heyətlərə hazırda nəzər yetirək. Hazırda məhz Azarel komandasından gəlin başlayaq və Azarelin heyəti. Deməli, bir nömrəli Ceyran Əliyeva oynayacaq. Azarel komandasında 3 Anastasiya Qurbanova, 4 Gündoniyev Ruker, 5 Yelena Parxominka, 6 Ayşən Abdüləzimova, 7 Laura Kitipova, 9 Yuniyeska Robles, 10 Dushana Karic, 11 Katerina Zhitkova, 12 Şəfaqət Həbibova, 15 Aynur Kərimova, 16 Oksana Kiselyova. Komandanın liberosudur, kapitan Dushanka Karicdir və komandanın baş məşqçisi Aleksandr Çirvekovdur. Hamımızla yaxşı tanış olan bir şəxs Azərbaycan komandasının baş məşqçisidir. Görüşün, yəni bu oyunun birinci hakimi Murad Əbdürrəhmanzadədir və onun bu görüşdə köməkçisi, yəni ikinci hakim Konstantin Selin. Azərbaycan Voleybol Federasiyası nümayəndəsi isə məhz bu görüşdə Vaqif Əliyevdir və gəlin hazırda Telekom komandasının heyətinə nəzər yetirək. Telekomun heyəti 10 Margarita Stepanenko, 2 Yana Daroshenko komandanın kapitanıdır. 11 Alena Kharchenko, 3 Yelizaveta Rubin, 8 Kristina Bessman, 17 Jessica Walker, 4 Hayley Spellman, 5 Monika Metz, 14 Beyaz Əliyeva və 15 Winifer Fernandos. Vasif Talabov Telekom komandasının baş məşqçisidir. Onun köməkçisi Pərviz Səmədovdur. Və Aleksandr Çirakovun isə yeri gəlmişən köməkçisi Emin Əbilov və Ruslan Matorindir. Beləcə son hazırlıqlar görülür. Artıq start heyətləri də, yəni meydançada olacaq voleybolçular da müəyyənləşir və bu görüş 9-cu turun qarşılaşması başlayacaq. Bir daha söyleyeyim, 9-cu turun oyununu hazırda biz canlı olarak izleyirik. Sonuncu dəfə 7-ci turda Lokomotiv və Telekom komandaları üz-üzə gəlmişdilər və həmin oyunda Lokomotiv Telekomu 3-1 hesabı ilə məğlub etmişdi. Əgər xatırlayırsınız, həmin oyunu çox maraqlı keçən bir görüş idi, gərginlik var idi. İlk set 29-27, ikinci set 30-28 hesabları ilə başa çatmışdı. Və həmin oyunda Lokomotiv Telekomu məğlub etmişdi. Hazırda yenə də Telekom növbəti oyunu keçirir. Bu dəfə rəqib Azərreildir. Çempionatda iki outsider komandanın oyununu biz canlı olaraq izləyirik. Belə ki, Telekom bu oyuna qədər çempionatda cəmi 2 xal toplaya bilmişdi. Bir qələbəsi var idi, 7 məğlubiyyəti var idi və 6-cı yerdə gedir Telekom komandası. Azərreil isə hələ ki, çempionatda 6 xal toplaya bilib, bir qələbəsi var və 6 dəfədə məğlub olub məhz Azərreil. Azərreil komandası. Amma Azərreil əlbəttə ki, məlub olarkən nəticələri daha yaxşı olduğu üçün 6 xalı var. Telekomda isə bu göstərici 2-yə bərabərdir. Oyunu başlamaq üzrədir və bu dəfə Azərreil voleybolçuları topu oyuna daxil edirlər. Laura Kitipova ilk servisi yerinə yetirdi. Yəni, dərhal da ilk səhv də gələ bilərdi, amma Telekom voleybolçuları çətin vəziyyətdən çıxa bildilər. Bu ola belə ilk xalı qazanan tərəfdə məhz Azərreil komandası olur. 1-0. Telekomun yeni transferi Winifer Fernandes gənc voleybolçudur. Dominikan Respublikasındandır. Topu reyli göndərə bilməmişdi. Telekomun hücumu Ruban zərbə indirdi. Blok yaxşı idi. Daha bir cəhət. Arxa zonada Azərreil voleybolçuları topu ələ keçirirlər. Anastasiya Qurbanova və 2-0. Qurbanovanın zərbəsindən sonra düzdür, orada blok nə qədər çalışsa da hücumun qarşısını alma çiçək göstərirdi. Amma top xəttdən kənarda yerə düşdüyü üçün bu səbəbdən də Azərreil komandası növbəti xalını qazandı. Daha bir servis, yenə də Laura Kitipova, Bulqaristanlı voleybolçu topu oyuna daxil etməyə hazırlaşır. 2-0 Azərreilin üstünlüyü var. Ebiyor hocam sakin.
Bir daha hatırladım əslamışaçılar, çempionatda Azəri-Elm bu görüşə qədər cəmi 6 xalı var idi. Telekom 2 xalla hələ ki sonuncudur. Çempionatda İqtisadçı hələ ki 1-ci yerdə gedir, 7-10 keçirib. Rabitə bir oyunu az keçirməklə 15 xalı 2-ci yerdə qərarlaşıb. Daha sonra Azəriyol və Lokomotiv komandaları 3-cü, 4-cü yerlərdə qərarlaşıblar. Telekomun ilk hücumu gələ bilər. Monik dəqiq zərbə indirir və fərq azalır 1-2. Ruban servisi yerine getirdi. Nastya Qurbanova bu defa sol taraftan hücuma keçmişdi. Onun zərbəsindən sonra müdafiədə yaxşı oynayırlar. Yelizaveta Ruban hesabı bərabərləşdirir. 2-2. Növbəti hücum. Telekom komandası artık hesabda öne de geçip 3-2 epizodun tekrarını bir daha izleyiciler, tamaşaçılar. Blok yaxşı oynadı ve baxımdan da buna göre de Telekom növbəti xalını kazandı. Ruban daha bir servisi yerine getirir. Kitipova, Anastasiya Qurbanova ve Winifek topu uzaqlaşdıra bilmir. Yeni transfer növbət dəfə komandasını köməkliyə edə bilmədi. Gənc voleybolçudur, cəmi 19 yaşı var. Bir daha söyləyək, yeni transferdir. Telekom komandasında liberodur və o az öncə topu irəliyə göndərə bilmədi. Robles topu ona daxil edib. Stepanenko qüvvətli zərbə, amma həddindən artıq qüvvətli alındı. Zərbə çox qüvvətli idi. 4-3 Azəri-Elm öndədir. Robles, Daroshenko, Monik, Daroshenko mərkəzlə oynayır, Harçenko zərbə alınmadı, əslində alındı, amma blok yaxşı oynayır. İkili blok var idi orada, Qurbanova və Ayşən Əbdüləzimova. Milli komandamızın iki üzvü blokda əli oynadı və nəticə itibarilə Azəri-Elm xalların sayını 5-ə yüksəltdi. Milli komandamıza söhbət düşmüşkən, Azəri-Elm niyyətində milli komandasının şərəfini qoruyan bir çox voleybolçu var. Elə az öncə də söylədiyim kimi Anastasiya Qurbanova, Ayşən Əbdüləzimova məhz milli komandamızın üzvləridirlər. Eyni zamanda Yelena Parxominka var. Azəri-Elm komandasında Aynur Kərimova, Şəfaqət Həbibova. Bu dəfə kapitan Karic dəqiq zərbə indirir. Serbiyalı voleybolçu. Ayşən Əbdüləzimova servisi yerine getirir. Ruban topun qəbulunda səhvsiz oynadı. Jessica yaxşı zərbə indirir. 5-6 Jessica Walker ağıllı zərbə indirir. Topu elə yerə göndərdi ki, Azəri-Elm voleybolçuları orada azlıq təşkil edirdilər. Jessica Walker'dan növbəti dəqiq zərbə. 6-6 yenə də bərabərliyi var. Monik servisi yerine getirmeli. Hepsinin tekrarını izlediniz. Robles. Sol taraftan hücum. Karic. 7-6. Qurbanova növbəti dəfə topun arxasında alır. Azəri-Elm liberası Ceyran Əliyevadır. Bir növrəli voleybolçu. Elə məhz o topa çatmağa çalışır. Topu irəli göndərirlər, amma bu bəs eləmir. 7-7. Nə qədər də orada çalışsalar da topu meydançanın rəqibat hissəsinə göndərə bilmədilər. Stepanenko. Karic. Winifer Alonior, Elizaveta Ruban, ama bu defa zərbə istənilən kimi alınmadı. Ruban ümumiyyətlə topu digər tərəfə göndərə bilmədi. 8-7 ilk texniki fasilə Azəri-Elm öndədir. Mənim ölkəmin artı sürəti nə qədər olsun.
Gördüğünüz gibi Ensam Şaşılar texniki fasiləri geridə qalıb. İlk texniki fasiləyə Azər Rail 8-7 hesablı üstünlüyü ilə yollandı və hazırda da elə birincilərin hücumu qurulur. Kariç topu ona daxil etdi. Ruban hücum alınmır. Telekomun hücumu alınmadı. Azər Rail'de növbəti cəhd Rüker topu digər tərəfə göndərə bilmədi. 8-8 blok yaxşı oynadı. Bir daha təkrarı izləyirsiniz. Yenə də ikili blok. Əla təsir bağışlayır və görüşdə növbəti dəfə bərabərliyi var. Jessica Walker. Kitipova. Çox qüvvətli zərbə. Walker müdafiədə əla oynayır və orada kapitan Karic. Fikirləşdi ki, ola bilsin ki, top xəttdən kənarda yerə düşəcək, amma reaksiyanı gec göstərdi və buna görə də topa çata bilmədi. 9-8 Telekomun üstünlüyü var artıq və növbəti dəfə yenə də Jessica Walker ən oynayır. Hələ ki, bu görüşdə Telekomun heyətində ən fəal voleybolçulardan biri məhz Jessica Walker-dir. 2 dəqiq zərbəsi olub, bir dəfə servisi dəqiq yerinə yetirib. Anastasiya Qurbanova arxa zonadan hücuma qoşuldu. Çox qüvvətli bərk zərbələri var. Dəyişiklik Ceyran Əliyeva meydançadan çıxır. Ayşən Əbdüləzimova yenə də meydançaya qayıtdı. Gwendolyn Rüker Amerika Birləşmiş Ştatlarına olan voleybolçu topu oyuna daxil edir. Stepaninka topun qəbulunda yaxşı oynamır. 11-10. Rüker. On bir on Azər Rail'in üstünlüğü var. Daroshenko. Ruban. Azər Rail'in hücumu, blockout, 12-10. Yenə də Rüker topu oyuna daxil edir, Stepaninka. Növbəti anlaşılmazlıq fərqin böyüməsinə gətirib çıxartdı. 3 xallıq fərq var, Azər Rail'in üstünlüyü var. Adi bir episodda Daroshenko topu uzaqlaşdıra bilmədi və time out. Telekom komandasının baş məşqçisi time out götürür. Timeout da geridə qaldı. Əlbəttə ki, oyunun gedişatında məşqçilər tez-tez müdaxilələr edirlər və bu son dəqiqələrin ərzində Telekom xal qazana bilmədi. Əksinə, Azər Rail geridə olmasına baxmayaraq önə də keçə bildi və baxımdan da əlbəttə ki, Telekom komandasının baş məşqçisi dərhal timeout götürdü və bu timeout da öz faydasını verir. Fərq azalır 11-13. Yana Daroshenko. Top oyunda da Kitipova. Robles 12-13. Bu dəfə də Daroshenko top oyuna daxil etməli. Kitipova. Anastasiya Qurbanova, Daroshenko. Arxa zonadan Stepaninka hücuma qoşulur. Stepaninkanın da çox bərk, qüvvətli zərbələri var.
Artıq hesabda bərabərlik də var. 13-13. Amma iqtisadçı və Azəryol onlarda minimal hesablı məlum olduğu üçün Azəryel aktivinin növbəti xalları yazdıra bilmişdi və baxımdan da Azəryelin hazırda 6 xalı var. Texniki timeout 16-13 Azəryelin üstünlüyü devam edir. Texniki fasilə yerdə qalıb, 16-13, ikinci hissədə hesab məhz bu cürdür, Azərbaycan üstünlüyü var. Jessica Walker fərqi azalda bilir, bəli, 14-16. Yer gəlmişkən, sabah da bir oyun olacaq əziz tamaşaçılar. Və sabah keçiriləcək görüşdə Azəryol və Rabitə komandaları qarşılaşacaqlar. 7-3 turdan təxirə salınmış oyundur. Və daha 3 gün sonra isə Azəryol Lokomotivlə münasibətləri aydınlaşdıracaq. Bu isə 10-cu turdan bir görüşdür. Yəni 10-cu turun maçı olacaq. ...18-14... ...komandalarımız, təmsilçilərimiz, yəni Avrokuboklarda iştirak edən klublarımız... ...bəzi görüşlərini keçirdikləri üçün... ...Milli Çempionatda, Voleybol üzrə Super Liqada bəzi oyunlarda, bəzi turlarda... ...təxirə salınan bir maçlar olurdu. Və əlbəttə ki, bu görüşdə vaxt aşırı yavaş-yavaş keçirilir. Bir daha söyleyeyim, sabah daha bir görüş var. Ayın 18-i Azəryol Lokomotivlə, ayın 21-i 2 görüş. Azəryol Lokomotiv Rabitə iqtisadçı maçı. Və sabahki oyunu isə Azəryol Rabitə maçını siz canlı olaraq izləyə biləcəksiniz. Fərq azalır 15-18. Təmsilçilərimizə də əlbəttə ki, uğurları arzulayırıq. Avrokuboklardakı Təmsilçilərimizə Anastasiya Qurbanova geri dəyək zərbə 16-18. Stepaninka səhv edir. Roban Jutkova Winifer Zərbə alınmadı Azərəlim hücumu Hiləgər zərbə indirilir və 20-16 ki Tipova əl oynadı Məhz burada fikir verin Heç kimin gözləmədiyi aldı topu elə yerə göndərdi ki Komandası növbəti xalını qazana bildi Karic Elizaveta Ruban. Fərqi yür. 21-16. 5 xaldan ibarət fərq var. Timeout dərhal götürüldü. Telekom komandasının baş məşqçisi götürür.
Karic topun arkasındadır. Orta zonadan hücum. Derhal da Telekom'un cevabı. Stepanenko değeri oynuyor. 17-21. Azareli növbəti hücumu blok və növbəti fal 18-21. Fərq azalır. Jessica Walker yaxşı oynadı. Əslində ilk olaraq bu xalın qazanılmasında Azareli voleybolçularının səhvini qeyd etmək lazım idi, amma Jessica Walker'ın zərbəsində dəqiq oldu. Hazırda yenə də Walker topladır. Rooker. Timeout'dan sonra Telekom voleybolçuları yaxşı təsir bağışlayırlar, amma burada heç nə də bilmədilər. Şəfaqət Həbibova Meydan çaya qayıdır. Rooker və elə Şəfaqət Həbibova özü topu oyuna daxil etməlidir. Xarçinka geridə zərbə. Roban Besman Stepanenko 20-23. İkinci hissədə Telekomun heyətində daha çox Stepanenkanı qeyd etmək olar. Azareldə isə əlbəttə ki kapitan Kariçi biz qeyd edə bilərik. Daha sonra Jutkova, Kitsipova yaxşı oynuyorlar və əlbəttə ki komandanın əsas üzvlərindən biri Anastasiya Qurbanova. Time out. Alexander Chinakov götürür. Oyun devam edir. Aleksandr Çirkov əlbəttə ki ilk hissədəki səhvin təkrarlanmasını istəmir. Ona görə də dərhal time out götürdü. Telekom fərqi azalda bilib və hazırda hesabı bərabərləşdirməyə cəhd göstərir, amma Jutkova sanki buna imkan vermir. 24-21. Azərbaycanə bir xal lazımdır bu hissədə qalib gəlmək üçün. Jutkova reaksiyasını gördünüz. Besman, Ruban sağ tərəfləri. Əliyeva, Anastasiya Qurbanova. Və budur 25-21. Azarel ikinci sənin qalibidir. Növbəti dəfə komandalar meydançıda yer dəyişmək edirlər və birazdan üçüncü set başlayacaq. Dayanma tufan eller oyansın xəritələr.
sen uyan baştan alırsan. Bir salçın ile bugün indirsen. İndirsen düşünmek yanılmaz. Bacaracaksan düşün. İste inan özüne. Şah esersen sen özün. Aşık sen Gördüyünüz kimi əziz tamaşaçılar, üçüncü hissə başlayır və Azərrail komandası ilk olaraq top oyuna daxil edir. Amma hücum məhz Telekom komandasından gəldi və dərhal Yelizaveta Ruban bu hissədə komandasını ilk halı qazandırdı. 1-0. Ümumi hesablarda bir daha qeyd edək, bərabərliyi var. İlk setdə Telekom rəqibini 26-24 hesabıyla üstələyə bildi. İkinci setdə bu dəfə Azərrail rəqibindən üstün oldu 25-21 hesabıyla və hazırda üçüncü setdən biz görüntüləri izləyirik. Out. Amma xeyr, Telekom xala qazanır. Bəli, hakim bildirir ki, top meydançada yerə düşüb. Bir daha təkrarı görürsüz. Məhz bu qərara, bu toxunuşa əsasən hakim bildirdi ki, Telekom növbəti xalını qazanıb, Telekom öndədir. Amma burada out, top xəttdən kənarda yerə düşdü. Ayşən Əbdüləzimova Ruban topun qəbulunda yaxşı oynamır. Amma topu da yerə göndərə bildilər. Kitipova, Ruker. Telekomun hücumu Stepanenko. Karic. Jitkova zərbəsi. Elizaveta Ruban arxa, zonadan hücuma qoşulur. Yenə də alınmadı, gərgin barizə davam edir. Kristina Besman, Monik. Geri dəqiqə oynadı. 3-2. Azərrail bu hissədə artıq hesabda önə keçib. Təkrarı bir daha izləyirsiniz. Vəli, top xəttdən kənarda yerə düşmüşdü. Növbəti cəhd Monikdən. Bu dəfə dəqiq zərbə indirir. 3-3. Kitipova, Ruker, dəqiqə oynuyor, 4-3. Anastasiya Qurbanova topu oyuna daxil etdi. Telekomun hücumu, yenə də bərabərliyi var. 4-4, Jessica Walker hücumdaydı az öncə.
Stepanenko. Uğursuz servis. Çok kuvvetli zərbə Margarita Stepanenko'dan. 6-4. Karic. Top oyunda da Besman Volkov. Yine de yaxşı oynuyor. 5-6. Volker özü servisi yerine yatırdı. Uğursuzuydu bu. 7-5. Abdülazimova, Ceyran Aliyeva nəvəzini meydançaya qayıdır. Rooker, Gwendolyn Rooker hazırda topu topladır. Növbəti səhv 8-5. Üçüncü hissədə ilk texniki fasiləyə Azərreyl üstün durumda yollanır. Texniki fasilə yerdə qalıb. Qarışıqlı hücumları biz izləyirik. Kitsipova əla zərbə indirdi. 9-5. Bir daha təkrarı izlədiniz. Telekomun heyətində dəyişirdik. Daroshenko Besman əvəzləyir. Meydan çaya qayıdır. Gwendolyn Rooker növbət dəfə servisi yerinə yetirir. Winifer Ruban və Kitsipova'da növbəti dəfə ideal zərbə. Artıq görüş ərzində neçənci dəfədir ki Kitsipova bu cür dəqiq oynayır. Bolqaristanlı voleybolçu Laura Kitsipova yenə də əla zərbə indirdi. Fərqi artırır. 15 Ruban. Ayşen Abdülazimova, Winifer. Telekomun hücumu ola bilər Monik. Son anda Jitkova topa toxunur. Sonra anlaşılmazlıq gəldi və buna görə də Telekom heç olmasa fərqi azalda bildi. Növbəti xalda qazanılır. 7-10. Yana Daroshenko. Top! Meydançadama xeyir. Xeyir. Hakim bildirir ki maraqlıdır. Hakim ikinci top xəttdən kənarda yerə düşdü. Bəli, bəli, qərar dəyişir. Yalnız xət hakiminin əlavə
Göstərişindən sonra, işarəsindən sonra görüşün birinci hakimi Murad Əbdirrahmanzadə qərarını dəyişdi. Və Xalq Telekomun aktivinə yazılır. 8-10. Дорошенко. Житкова. Рубан. Китипова, Абдулазимова ва Хал Азарелинди 11-8. Айшан Абдулазимова зарба индирерген топ Рубана дәйрәк мәйданчадан кенарда ере düştü. Дорошенко, Елизавета Рубан, блок, Карич, Житкова, Степаненко арха тарафта сәссиз ойнаёр, Елизавета Рубан, Китипова ва Карич бир-бирлерине мани олулар. Nastya Qurbanova dəyək zərbə indirir. 12-9. Jutkova. Azərel növbəti xalını qazandı. 13-9, 4 xallıq fərq var. Bir daha təkrarı izləyirsiniz. Stepanenkanın zərbəsi geri dəqiq olmuşdu. Jutkova bu dəfə servis istənilən kimi yerini yetirmədi. Zərbəsi çox bərk alındı. Fərq yenidən azalır. Tipova, Karic, 11-13, blok ayalı oynadı. İkili blok, Monique ve Jessica Walker'dan səhvsiz oynuyor. Ve Telekom'a 3. hissede 11. xala kazandırır. Tipova, Nastya Qurbanova, 14-11. Azərəli niyyətində son ən qüvvətli zərbələri, yəni son tamamlayıcı zərbələri Anastasiya Qurbanova vurur. Kitipova mərkəzdən daha çox hiləgər zərbələrə üstünlük verir. Arxa zonadan Karic və Jutkova hücumlara qoşulur. Məhz bu görüşdə blokda Ruker yaxşı təsir bağışlayır. Əbdüləzimova və Ceyran Əliyeva isə daha çox topun qəbulundə özlərini göstərirlər. Parxominka, Yelena Parxominka meydançaya daxil olur. Rukirin əvəzinə təcrübəli voleybolçudur Yelena Parxominka. Hazırda meydandadır. Telekomun hücumu. Karic zərbə alınmadı. Və elə bundan da Telekom komandası istifadə edir. 13-14. Fərq minimum azalır. Time out, bəli. Time out, Aleksandr Çirbekov götürdü. Yeah.
Aleksandr Çirikov dərhal voleybolçularına öz göstərişlərini verir. Timeout-da geridə qalıb. Hazırda 3-cü hissədə Azərelin 14-13 hesablı üstünlüyü var. Azərelin hücumunu izləyirik. Blok. Əla oynayır. 14-14. Karic özü zərbə indirir. Rovan müdafiədə səhvsiz oynadı. Winifer topu uzaqlaşdırır. Amma top xəttdən kənarda yerə düşdü. 15-14. Dorochenko, Stepanenko. Azərel bir xalla qazana bilsə texniki fasiləyə üstün yollanacaq, amma deyəsən Telekom voleybolçuları buna mane olmaq istəyirlər. 15-15. Stepanenko. Ceyran Əliyeva. Karic. Stepanenko. Ən geridə olan voleybolçu yaxşı oynadı. Topun qəbulunda blok. Parfomenko, təcrübəli voleybolçu. Əl oynayır və komandasını 16-cı xalı qazandırır. 16-15, yeniki fasilə. Tehniki fasilə geridə qalıb. Əziz tamaşaçılar. Karic servisi yerinə yetirdi. Top tora dəyir. Telekom voleybolçularını çaşdırır və Azərel fərqi daha da artırır. 17-15. Telekom sona qədər mübarizə apardı və fərqi azalda da bilir. Məhz burada. Təşkilat orada gördünüz. Telekom növbəti xalını qazana bildi. Jessica Volger. Servisi dəqiq yerinə yetirmir. İkili blok. Ayşen Əbdüləzimova blokda yaxşı oynayır. Eyni zamanda Jutkovanı da gördünüz. Oradaydı. Telekom komandasına baş meçti. Time out götürdü.
Telekom'un hücumunu izledi yazı tamaşaçılar. Çok kuvvetli zərbə geldi. Hissedə gərgin mübarizə devam etməkdədir. 3 xallıq fərq var. Azəri üstünlüyü devam edir. Hücum növbəsi Telekom komandasında Monik blok. İkili blok yenə də Əbdüləzimova blokdaydı. Daha bir cəhət. Ceyran Əliyeva nə qədər çalışsa da bu hücumu qarşısına ala bilmədim. Yəni zərbəyə reaksiya göstərə bildi, amma top artıq fikirlərin burada yerə düşür. Və buna görə də Telekom növbəti xalını qazanır. Kitipova, Jutkova. Blok, ikili blok, yenə də əl oynayır. Rəqibin hücumunu qarşısına bildi, amma Monik növbəti cəhətdən topu digər tərəfə göndərə bildi. 19-20. Şəfaqət Həbibova yenidən meydan çaya qayıdıb. Bu dəfə Jutkovanın əvəzinə. Elə dərhal da özü servisi yerinə yetirdi. Telekomun hücumu Monik cinahlarda çox fəaldır. Rubanın səhvi var idi burada. 22-19. Daroshenko, Stepanenko, əla zərbə, 20-22. Növbəti dəyişiklik, Jutkova da doğrusu meydan çaya qayıdır, Həbibovanın əvəzinə. Kharchenko, Kitipova, Gurbanova. Topa yalnız toxuna bilir. Telekom xala qazandı. 21-22. Devam edir gördüğünüz gibi məhz tamaşaçılar. Telekomun hücumunu gəlin izləyək. Blok, ikili blok. Azəri Elxal qazandı. 22-21. Ədil Əzimova. Stepanenko son topunu Şərdil Əzimovana yenildi və fərq azaldı. Çox qüvvətli zərbə Kariçdən və eyni zamanda dəqiq zərbə 24-22. Növbəti timeout. Telekom komandasından. Çok...
Time out geride kalıp Azeriel komandası daha bir hal kazanabilsin. Üçüncü hissini gari kim boşa vuracak. Hazırda da ile Azeriel'in hücumu kurulur. Ve 25. hal kazanıldı. 25-22 üçüncü hissinin galibi Azeriel komandasıdır. Ve birazdan Azeriel için olabilsin ki halledici mərhələ başlasın. Yani 4. hissede Azeriel galip gelebilse o zaman görüşün de galibi olacak. Hazırda ise fasilidir. Tamaşaçılar, 4-cü hissə başlamaq üzrədir və Daroshenko topu oyuna daxil etdi, amma ilk halı qazanan tərəf Azeriel komandası oldu. Laura Kitipova servisi yerinə yetirir. Ruba'nla dəqiq zərbə 1-1. Ruba'nın özü servisi yerinə yetirdi və səhv Əliyeva və Karic ikisi də bunu, yəni bu zərbəni sanki gözləmirdilər. Yəni bir-birlərinə mane də oldular. Buna görə də Telekom ikinci xanlı qazana bildi. Ceyran Əliyeva yenə də istənilən kimi oynamır. Amma Anastasiya Qurbanova geri qarşısı alınmaz zərbə indirir. 2-2.
Jutkova'nı görürsünüz. Katerina Jutkova 1989 yıl təvəllüdlü voleybolçudur. 3-cü xalda qazanılır. 3-2 Telekomun üstünlüyü var. Jessica Walker Winifred'i əvəzləyir. Meydan çaya qayıdır. Bu zərbənin təkrarını bir daha izləyirsiniz. Kharchenko topu oyuna daxil edir. Zərbə çox bərk oldu. Ayşen Abdülazimova zərbə bərk alınmışdı amma Ruban hücumu davam etdirdi və Telekom nəticədə 4-cü xalını qazandı. Jessica Walker yaxşı oynadı. Monik ekranlarımızdadır. Çox bərk zərbə indirir. 4-4. Yeni transfer Winifred'i bir daha görürsünüz əziz tamaşaçılar. Gənc voleybolçu topun qəbulunda Ruban səhv etdi. Eyni zamanda Azəri El komandası da səhv edir. Jutkova'nın səhvi də var idi. 5-4 Telekom öndədir. Stepanenko. Daroshenko, Monik 6-4. Telekom 4-cü hissəyə hələ başlayıb. Karic zərbən qarşısına alırlar. Ruban Azərəli növbəti cəhdi, yenə də Karic. Növbəti 3-cü cəhd, bu dəfə də Karic. Block out, 5-6. Yalnız 3-cü cəhddən sonra o da top son anda Walker'a deyərək meydançadan çıxdı. Daroshenko və Walker blok qurmuşdular. Karic, Winifred. Ruban topu uzanlaşdırır. Jutkova Telekomun hücumu olmalıdı. Monik dəqiq zərbə idi. 7-5. Kharchenko meydançaya qayıtdı. İdeal zərbə 6-7. Jutkova qarşı salamaz zərbə indirdi. Ruban Daroshenko topu Rubana qaytarır. Amma Azərəlin hücum alamadı. 8-6. 4-cü hissədə tehniki fasiləyə Telekom komandası üstün yollanır. Daroshenko servisi yerinə yetirdi. Karic iləgər zərbə Kitsipova'dan artıq öyrəşiblər. Telekom voleybolçuları da artıq öyrəşiblər. Hücumun qarşısına aldılar və özləri də
Hücuma keçdilər amma zərbə istənilən kimi olmadı. 7-8. Düzü burada qayda pozuntusu var idi. Hakimi gözündən yayınmır. Birinci hakim hər şeyi çox gözəl görürdü. Harkinka 9-7. Zərbə Haşim Əbdüləzimovadan 10-7. Növbəti səhv yenə də qayda pozuntusu 11-7. Telekom bu dəqiqələrdə əla təsir bağışlayır. Təslim olmaq niyyətində deyil. Telekom komandası Aleksandr Çirvikov Azərbaycanın baş məşqçisi time-out götürdü dərhal. Ruban servisi yerine yitirdi. Azərelin hücumu Anastasiya Qurbanova dəyək zərbə indirir. 8-11. Jutkova. Daroshenka. Ruban çox qüvvətli zərbə amma onu qarşısına alırlar. Azərelin cəhdi, blok, Harkinka və Monik ikili blok həl oynayır. Hesab 9-11-dir. Blok yaxşı oynadı, toplanma meydançıdan kənarda yerə düşdü. Azərel fərqi azaltmaqdadır. Daroshenka, Stepanenka. Geri dəyək zərbə 10-11. Dərhal time-out-dan sonra ardıcıl olaraq Azərel komandası 3 xal qazana bildi və fərqi minimum azaltdı. Növbəti time-out. Time-out geridə qalıb. Görəyində bu time-out Telekom-a hər hansı bir fayda verəcəyimi, yəni nəticəsi gələcəyimi Aleksandr Çirvikovun götürdüyü time-out faydasını verdi, amma Azərel hesabət da bərabərləşdirir də. 11-11. Ard-arda 4 xal. Və yenə də Jutkova servisi yerinə yetirməlidir. Monik. Bu zərbənin qarşısında alırlar Əbdüləzimova, Nastya Qurbanova, son anda Winifred topa toxunur, amma bu heç nə dəyişmir. 12-11 Azərel hatta hesabda önə də keçdi. Hal-hazırda üstünlük məhz Azərel komandasının tərəfindədir. Winifred, Daroshenka, Stepanenka hücum istənilən kimi alınmadı. Bahisəli məqam da yaranmışdı. Hakimə itiraz edirdilər. Təkrarı izləyirik. Zərbə zamanı toxunuş yox idi. Bəli.
Buna göre de Hal Telekom'undur. 12-12. Bir daha tekrar izleyeceğiz. Orada tokmuş yok oydu ve hesap beraberdir. Burada ise artık her bir şey məlumdu. Azeriyev 13. xanını kazanır. Rakurslan da güzel gördünüz. Top məhz Telekom voleybolçularını dəyərək meydançadan çıxdı. Ayşin Əbdüləzimova hazırda topladır. Monik blok. Yani oynuyor. Ve artık 14-12'dir hesap. Walker'ı görürsünüz. Artık meydançadadır. Növbəti xal kazanıldı. 15-12. Top tora değir. Telekom voleybolçuları bir qədər çaşdırır. Kristina Bessman yeri gelmişken Telekom komandasında meydan şahaya daxil olur. Daxil olur. Daroşinkan əvəzinə. Dəyişiklik edildi. Daroşinkan əvəzinə. Bessman meydandadır. Meydan çadadır. Daroşinkan Əbdüləzimova. Walker 13-15. Hesab 11-7 idi. Ardıcıl olarak Azarel komandası 8 xal kazandı. Telekom isə yalnız aktivinə 2 xal yazdıra bilib və hazırki məqamda Azarelin 15-13 hesablı üstünlüyü var. Karic çok kuvvetli zərbə. Winifer Ruban arxasından hücuma qoşulur. Bu hücumun karşısına almaq mümkün oldu. Bəli. Amma daha bir cəhd olacaq. Bessman'ın ötürmə. Walker. Və xal. Azərəyənində 16-13. Növbəti texniki fasilə. Azərəyən yenə döndədir. Ola bilsin ki, əziz tamaşaçılar, görüşdə sonuncu texniki fasilə idi ki, yerdə qaldım. Amma indi görək, Telekom komandası buna imkan verəcəkmi? Hələ ki, məhz bu dördüncü hissədə buna imkan verməməyə çalışırdılar. Amma son dəqiqələr ərzində Azərel komandası xalların sayını daha çoxaltdı və üstünlüyünü bir qədər də artırdı. 16-13-dür hazırda hesab, hətta fərq yenə də böyüyür və 17-13 oldu. Bir daha söyleyeyim, Azarel komandası bu hissəni də öndə tamamlayabilsə, o zaman görüşündə qalibi olacaq və çempionatdakı növbəti qələbəsini qazanaraq xallarına sayını çoxaldacaq. Bununla da öz mövqeyini möhkəmləndirəcək. Bir daha xatırladım, Azarelin bu görüşə qədər 6 xalı var idi. Telekom isə yalnız 2 xal toplaya bilmişdi. Bu qələbə sayəsində Azarel xalların sayını 8-ə də çatdıra bilər. Out. Dəyişiklik. Bessman əvəzinə Daroşinka meydançaya qayıdır. Paninka. Jitkova çok kuvvetli zərbə. Karşısı alınmaz zərbəydi. 19-13.
Daroshenko hilekar zərbi indirir və dəyə qalandır. 14-19. Stepanenko servisi yerinə yetirdi. Out. Kitsipova geride zərbə indirir. 15-19. Daha bir səhv olacaq da az qalam. Sonunda Azəril voleybolçuları topu irəli göndərə bildilər. Ceyran Əliyeva, Kitsipova, Karic dəqiq zərbə indirir. 20-15. Azərili bu görüşdə ki, qələbəsindən cəmi 5 xal ayırır. Cəmi 5 xal. Daha bir hücum alınmadı. Rubanın zərbəsi çox bərk idi. 16-20. İrbi 1-16. Şəfaqət Həbibova yenidə meydançaya qayıdır. Arxominkanın əvəzinə Həbibova da hazırda servisi yerinə yetirəcək. Daroshenko, Stepanenko toxunuş var idi, bəli. 17-21. Blok. Ama top meydan çadadır. 22-17. La base de datos de virus ha sido actualizada. Winifer səhvidir. 23-17. Azərili qələbədən cəmi 2 xal ayırır. Time out. Telefon komandasından. 17-23. Kitsipova, Stepanenko, Ruban, Monik. Top meydan çalır. 18-23. Bizdə Azərel voleybolçuları bu qərarla razı deyirlər. Təkrarını izləyirik. Bəli, bəli, bəli. Tam haqlıdır. Və telekom xalını qazandı. Gözəl rakursdan təkrarını izlədik. Amma dərhal Azərel komandası 24-cü xalını qazana bildi. Matchball, əziz tamaşaçılar. Bir xal Azərel'i qələbədən ayırır. Daroshenko. Və əmin o bir xalla qazanıldı. 25-18. Son episodun təkrarını izləyirsiniz, tamaşaçılar. Burada da səhv var idi, qayda pozuntusu var idi və hakim hər şeyi çox gözəl gördü. Beləliklə, bu görüşdə
Azərrail komandası rəqibini Telekomu 3-1 hesabı ilə məğlub edir. İlk olaraq Telekom voleybolçuları birinci hissəyə, yəni oyuna yaxşı başlasalar da, daha sonra təşəbbüs Azərrailin əlinə keçdi və beləliklə də Azərrail komandası rəqibini 3-1 hesabı ilə məğlub etdi. Hissələrdəki hesabları, nəticələri görürsüz ekranlarınızda və bir daha xatırladaq, Azərrail bu görüşdə qalib gəlir. Beləcə, əziz tamaşaçılar, biz yavaş-yavaş canlı yayımızı başa vururuq. Oyunun yayımın rejissoru Teyyub Məmmədov idi. Bu görüşü sizin üçün isə mən Fərid Ramazanov şərh edirdim. Sağ olun, salamat qalın.